Qara Qabağın Azərbaycanlı icması İctimai Birliyinin sədri, Milli Məclisin deputatı Tural Cəncəliyev Twitter hesabında tezliklə ofisini Xan Kəndində fəaliyyət göstərəcəyi barədə məlumat paylaşım. O qeyd edib ki, hazırda şəhərdə yeni ofis binası üçün mümkün yerlər nəzərdən keçirilir. Cəncəliyevin sözlərinə görə deputat kimi Xan Kəndinin bütün sakinlərini təmsil edir. Futuatın bu paylaşımı təkzə Azərbaycanda deyil, Ermənistanda da müzakirələrə səbəb olub. Bir çoxları hesab edir ki, Xankəndi şəhərinin idarəçiliyi Azərbaycana verilir. Millət vəkili Azərbadamov həmkarının paylaşımı haqqında redaktora aza bildirib ki, Gəncəliyevin yazdıklarından sonra düşmən ölkədə təşviş yaranıb. Həmkarımın Xan kəndində ofis açacağını və seçicilərini orada qəbul edəcəyi ilə bağlı yazdıkları Erməni ictimaiyyətində, o cümlədən Xan kəndində yaşayan Ermənlər arasında təşviş yaradıb. Onlar bilirlər ki, Dağlıq Qarabağın taleyi artıq həll olunub. Dağlıq Qarabağın status məsələsi gündəmdən çıxıb. Bu gün hətta Dağlıq Qarabaq deyilən ayrı bir inzibati ərazi də mövcud deyil. Azərbaycanın Qarabağ torpağında ermənicmasının yaşadığı ərazisi var və o əraziyə oranın sakinləri olan Azərbaycan icması da qayıtmalıdır.